Kəbəcər istiqamətində mövqelərimiz atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Belə ki, fevralın 9-u saat 22:00-dan etibarən fasilələrlə bir neçə saat ərzində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkəçər rayonunun Yuxarı Şorca yaşayış məntəqəsində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Zəyli yaşayış məntəqəsində yerləşən Azərbaycan ordusunun mövqelərinə atıcı silahlardan istifadə etməklə atəş açıb. Bölmələrimizin cavab tədbirləri nəticəsində qarşı tərəf susdurulub. Hazırda qeyd olunan istiqamətdə vəziyyət sabitdir və əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır.